uşaqlar çalışma 5-ə baxaq. 3-cü siniflər üçün olan tapşırıqdır. Exercise 5. Çalışma 5. Match the pictures to the words. Şəkilləri sözlərlə uyğunlaşdırın. Bax birinci bu şəkildə görürsünüz, kitab. Kitab nədir? Book. Book. Deyəlim. Bu rəngdir, uşaqlar. Rəngin isə bu mavidir. Mavi rəngdə nədir ingilisində? Blue. Blue. Bu e, dasqa e, üzrəsində lövhədir. Board. Lövhədə board deməkdir. Bu belə yazılır. E, daha sonra burada da görürsünüz ayı şəkli görürsünüz. Ayı da bear. Deməli uşaqlar e, uyğunlaşdıraq. Ə e, bax bu kitab sözü bax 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 burada yazılıb. Daha sonra buludu burada yazılıb. Uyğunlaşdırma deyəndə yəni uşaqlar bu ö, deməkdir. Yəni əlaqələndirmək, uyğunlaşdırmaq lazımdır. Board bax bu söz burada yazılıb. Daha sonra bu yədə burada yazılıb. E, bu tapşırığın uşaqlar bura qədər.